İranda koronavirusun yeni növü ilə yaşamağa hazırlaşmaq lazımdır. Bunu İran prezidenti Həsən Ruhani koronavirusla mübarizə komitəsinin iclasında deyib. Ruhani'nin sözlərinə görə bu virus müalicəsi və ya vaksin tapılana dək 1 və ya 2 il davam edə bilər. İran prezidenti qeyd edib ki, İranda koronavirusun maksimum səviyyəsi Novruz bayramı istirahət günlərindən sonra bəllə olacaq. Ruhani əlavə edib ki, bəzi vilayətlərdə maksimum səviyyə arxada qalsa da, bəzi vilayətlərdə isə vəziyyət hələ də ağırdır. Qeyd edək ki, İran Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyi və 38309 nəfərin koronavirusa yoluxduğunu, 2640 nəfərin öldüyünü və 12391 nəfərin isə sağaldığını təsdiqləyib.